Zab çayından Urmu gölünə su intiqalı ilə bağlı nəzərdə tutulan layihə hələ də icra olunmayıb. Vəziyyət belə olmamalıdır. Urmu gölün canlandırılmasını istəyir isə, o zaman Zab çayı layihəsi icra olunmalıdır. Biz bu layihənin icra edilməsinə dair ölkə prezidentindən də göstəriş gözləyirik, deyə millət vəkili bildirib. Onun sözlərinə görə Urmu gölünün qurumasında əsas səbəblərdən biri də sudan yanlış istifadə üsulu və qənaət məsələsidir. O vurğulayıb ki, əgər sudan düzgün istifadə üsuluna keçilərsə, su qıtlığı ilə bağlı bir çox problem öz həllini tapar. Konfrans keçirmək və çıxış etməklə Urmu gölünü canlandırmaq mümkün deyil. Məncə gölü qurtarmaq üçün ən önəmli məsələlərdən biri sudan istifadə ilə bağlı lazımi mədəniyyəti yaratmaqdır. Bugün Binabın bütün kəndlərində içməli su problemi yaşanır. Sudan istifadə üsulu yalnız banerlər üzərindən deyil, həyatda öz əksini tapmalıdır, deyə o əlavə edib. Millət vəkili Binab düzündə yaşanan su qıtlığı və problemin həll olunmaması məsələsinə də toxunub. Binab düzünə su intiqalı layihəsi zəif şəkildə icra olunur. Bölgəyə lazımi su çatdırılmasa, yeraltı su yataqlarında suyun miqdarı artmayacaq. Biz həmçinin icazə verə bilmərik ki, Urmu gölünü canlandırmaq bəhanəsi ilə bölgənin kənd təsərrüfatı məhv edilsin, deyə Ziyaulla Əzazi vurğulayıb. O sözlər davamında deyib ki, Şərif və Tehran universitetlərinə böyük hörmətim var. Lakin Urmu gölünü canlandırma mərkəzindən elmi araşdırmalarda Binab, Təbriz, Marağa və Urmu universitetlərinin mütəxəssislərindən istifadə etməsini gözləyirəm. Ona görə ki, bu universitetlərin kifayət qədər elmi potensialı var və dünya səviyyəsində əhəmiyyət kəsb edən layihələrlə bağlı bir çox uğurlara imza atıblar. Azərbaycanlı millət vəkili Zab çayından Urmu gölünə su çatdırmaq layihəsindən bəhs etdiyi bir vaxtda sözdə məşhur ətraf mühit üzrə mütəxəssis Abbas Məhəmmədi millət vəkilinin sözləri ilə ziddiyyət təşkil edən çıxış edib. O, yanlış idarəçiliyi Urmu gölünün qurumasının əsas səbəbi olduğunu bildirsə də, Zab çayından gölə su intiqal etməyi yanlış hesab edir. Quranın müqəddəs ayələrində olduğu kimi, Allah hər şeyi lazımı qədər yaradıb. Əgər yanlış müdaxilələr olmasa, gölün əsas hissəsi bərpa olunacaq. Hətta Urmu gölü %100 qurusa belə, yenə də Zab, Xəzər dənizi və ya Van gölündən su intiqalı edilməməlidir. Bu çox vəsait tələb edir, həm də təhlükəlidir. Belə şeylər eyni halda yaranışa və ekolojik sistemə uyğun deyil, deyə o vurğulayıb.